Bugün 28 illik həsrətə son qoyulur. Zəncilanın Ağalı kənd sakinləri böyük qələbədən sonra ilk dəfə öz kəndlərini, öz doğma el-obalarını, evlərini ziyarətə gəliblər. Şükür bugünü bizə yaşadana. Allah prezidentimizə kömək olsun. Amin. Allah bu günü bizə yaşadanların canı sağ olasın. Amin. Allah əskərlərimizin canı sağ olasın. Şəhid olanlarımıza Allahdan rəhmət diləyir. Qazilərimizə Allah şəfa versin. Şəfa versin. Və bu günü bizə yaşadan Ali Baş Komandanımıza minnətdarıq. Minnətdarıq ki, bu günü bizə yaşadıqdır. Və gör, nə gözəl bir gündə biz kəndimizi gəldik, gördük. Qurban bayramı günündə. Allah bütün kəsilən qurbanları qəbul eləsin. Bu torpaqlara qayıtmağımızda kimin zəhməti var, kimin əziyyəti var? Hər birinə, təşəkkür eləyirəm. Hər birinə minnətdarıq. Biz onların sayəsində 28 il həsrətimizə son qoyulub. Onların sayəsində biz öz torpaqlarımıza qayıtmışıq. Bizim üçün bugünkü gün, nə bilim, yeni bir həyat başlayır. Bizim üçün bugünkü gün sevincimizin həddi hüdudumu yoxdur. Biz gedəndə çox getmişik, qaydanda az qaydırıq. Bəli, az qaydırıq. Bizim gedəndə qiymətlilərimizi itirmişik. Dünyasını dəyişənlərimizə Allah rəhmət eləsin. Bir vətən uğrunda ölən varsa vətən. Əgər vətənə, vətən torpağına su töksən, palçıq olar. Vətən torpağına qan tökülsə, vətən olar. Onun üçün də bu qanı tökülmüş əskərlərimizin, qazilərimizin, şəhidlərimizin hesabına bugün biz bu kənddəyik. Onun üçün də bütün şəhidlərin, bütün Azərbaycan əskərlərinin qabağında baş əyirəm. İlk dəfə bu torpağa ayaq basanda nə hiss etdiniz? Nə hiss edirəm? Vətən nə var? Suyum sizin torpağına qurum. Biz bugün o qədərə sevinirik ki, hətta sevincimizin həddi hüdudu yoxdur. 27-28 ildir itirdiyimiz torpağa yatsaq, ağlımıza gəlməzdi ki, biz bir də bu torpağa gələcəyik. Biz də ölənlərimizin, əmimin, atamın, əmim qızlarının, yəni ölənlərimizi gəlib ziyarət edəcəyik. Bugünkü gün bizə elə bir ki, Həcə gedirik, Kəlbəlayıya gedirik, Məkədə gedirik. Biz belə qəbul edirik. Gənclərimiz də buradadırlar. Bugün öz dedə-baba yurtlarını ziyarətə gəliblər. Hansı ki, o gənclər gül soxur, bax, bu yerləri əvvəllər görməyiblər. Amma vətən sevgisi, o qəlbdə olan məhəbbət vətənə qarşı və onları bugün bax, bu yerə, bu doğma el-obaya gəlməyə sövq edir. Siz isə hansı hisslər keçirirsiniz? Öz ananızın, atanızın, babanızın yurduna gəlmişsiniz. Biz Zəngilan sakinləri olaraq hər birimiz bura məskunlaşacağıq. Bir daha bütün dünya sübut edəcək ki, bizim Ermənistandan fərqimiz odur ki, onlar məhv elədikləri yeri biz abadlaşdırırıq, biz dilçəldirik. Əhk eləmişik ki, torpaqlarımız alınsın. Gedək o torpaqlara, gedişimizə 5 dənə erkək qurban demişəm. Ermənistan 30 il işğal dövründə xalqımızın milli mənəvi dəyərlərinə böyük zərbə vurmağa, bu torpaqlardan əsl sahiblərinin izlərini silməyə çalışıb. Ancaq böyük qələbə sayəsində haqq ədalət öz yerini tapdı. İndi böyük qayıdışla bərabər vətəndaşlarımız öz milli mənəvi dəyərlərindən İrəli gələrək dini ritualları yerinə yetirirlər. Müqəddəs Qurban Bayramı münasibəti ilə Zəncilanda ilk qurban kəsilir.